Mən adım Danyar. Vizual effektə əsasən Vinti montaj kursunda hazır 3 ayda bəri oxuyatırım. Xəzər Əstüməndən şu data oku mərkəzinə gəlib oxuyum. Bu kursda əlaçma maqsad yaşlı vaxta bəri məsələn oyunlara adım yaman çox qızıq edədim mən. Oyunlara qızıq oyunların grafikəsi, rənglərinə, şu rəngli nərsələrə, videolara, adama gözlənə, xoşuna görünən nərsələr yankı tabara özünə tartıb bararadı qalq. Şu nərsələrə qızıq kişi olub mənəm şu oku mərkəzinə gələcə qalaq qalma. Şu oku mərkəzinə gələyəm, okuyman desəm qarşılıq buldu. Qarşılıq ondan ki, mən bəbir özümü qızı kişimi qaradımla, bir dək qarşılıqlara qalamasam, o kişiyə gəlib. Şu nərsələni davam etdirdim, üdəkilərəm könikdi. Ular nərsələm işçikin nərsələkən də ularam çüntürüb bərdim. Ularam qızıq başladı şu nərsələkə. Dərs çənana cavib oturdu, ustazımız Baxtiyaran yaxşı çüntürüb bərədi. İndi adamı özünə qarayıdam, özü adamı özü şu nərsələ qızıqsa, inçədi bağlıq keçsə, Oktuğçum ama indi rolünüydü. Bəri adamın özünü, intelejine, hərəkətinə qarayıb danışınərsə. Buraya oku, buraya balla, həmməsi yaxşı zakonlu balla, atnişni. Çıxış getəmiz. Hazır şu toy montajlarını ətib bəri tutman studiyalara toy montajlarını. Özümü text animasiyasına qızı qamanla. Şimdi bir proyektim bu, text üstündə işçidən. Textin, yarkı, zakonlu, xoşuva günlüydü nərsələri bu. Şilakı bir proyekt yaratırım ben. İnşallah o an biti çıxadı. Hazır, bizlerde hazır ki ay sinema tuttu, dersi gülgenetil tuttu. Bu derste simülasyon, animasyon, yine ki bir iki nerseler gülgenetil tuttu. Hayatta en birinci nesel adam için oylası mühüm birinci derece duradı. Başka mesele ikinci olurum. Dünyada öz yetiriş, benim kolumda oladan olsa en birinci insanlar öz yetiriş gerek. İnsanlar öz yerse dünya öz yerler, hem ben öz yerler. En birinci adamların yaxşılık kılışan intilişi gerek. Gelecekte maksat var, maksada intiliş gerek. Muhammed Ali Şankulup'un bir gafı bu. Sen dedi şu bir nersi hareket ettiğinde şu nerseni adamlara ayta versen şu nerseni becereyeni kıskılasan dedi. Şu nerseni becereyeni kıskılgandan ki de şu nerseni intilmi koyasan dedi. Şu için bu nerseni sır saklan kanım akıldan.